Aprel-may aylarında elektrik enerjisi sərfiyyatı artırılmış limitlə hesablanacaq. Nazirlər Kabinetinin qərarına əsasən Azərişıq Açıq Səhmdar Cəmiyyətində elektrik enerjisi sərfiyyatına görə aşağı tariflə hesablanan enerji sərfiyyatının limiti 300 kWh-dan 400 kWh-a qaldırılıb. Buna səbəb əhalinin evdə qalması ilə bağlı elektrik enerjisindən istifadənin çoxalmasıdır. Buna uyğun olaraq biz də sistemimizi uyğunlaşdırmışıq. May ayının 1-dən etibarən veriləcək bildirişlərdə, elektron olaraq veriləcək bildirişlərdə artıq kilovat olaraq 400 kilovat limiti nəzərə alınacaqdır və elektrik enerji sərfiyyatları 400 kilovat limitində abunətlərimizə təqdim olunacaq. Qərarda bildirilən 2 aylıq müddət aprel və may aylarını əhatə edir. Apreldə abunətlərə verilən borc bildirişi mart ayının sərfiyyatı ilə bağlıdır. Buna görə yeni limitlər burada öz əksini tapmayıb. Əhaliyə aprel ayının sərfiyyatına görə bildirişlər mayda, mayın bildirişləri isə iyunda təqdim olunacaq. Həmin bildirişlərdə borc yeni limitlərə uyğun olaraq hesablanacaq. Limitlə bağlı artım yalnız əhali qrupu abunətlərinə şamil olunacaq. Hal-hazırda Azərişıq ASİC-nin abunətləri olaraq 65%, yəni limiti aşma halları var idi abunətlərimizin, yəni 300 kilovatlı limitdən söhbət gedir. Əgər 400 kilovat limiti tətbiq olunduqda isə, bu mən belə deyirəm ki, artıq 40-50%-lərə qədər düşəcək. Bu da yəni əhalimizin sosial vəziyyətinin yaxşılaşdırılması üçün, qorunması üçün, yəni bilirik ki, bugün hər kəs evdədir, evdə daha çox elektrik enerjisi istifadə olunur. Ona görə belə bir humanist adım atılmışdı ölkəmiz və dövlətimiz tərəfindən. Xatırladaq ki, Azərişıq pandemiya dövründə abunətlərlə təması minimuma endirmək üçün artıq elektrik enerjisi ilə bağlı borc bildirişlərini elektron formada təqdim edir. Nailə Həsənova, Rüfət Ələkbərov, CBC.